Bülbülün nağılı. Günlərin birində bir tacir meşədən bir bülbül tutur. Onu evinə gətirir. Ona gözəl qəfəs düzəltdirir. Qəfəsi qızıl gümüşlə, daş qaşla elə bəzədir ki, baxan heyran qalır. Tacir bülbülü həmin qəfəsə salır. Ona baxmaq üçün bir xidmətçi də tutur. Tacirin gözəl bağçası hər cür əlvan gül çiçəklə dolu idi. Rəngbərəng güllərin, çiçəklərin ətri adamı heyran eləyirdi. Bağçanın ortasında 7 yerdən fəvvarə vuran ağ mərmərdən qəşəng bir çarhovuz var idi. Tacir bülbülün qızıl qəfəsini həmin çarhovuzun yanında səfalı bir yerdən astırmışdı. Hər gün səhər axşam gedib ona tamaşa edərdi. Bülbül həmişə yanıqlı havalar oxuyub, qəm çəkirdi. Tacir quş dili bilən bir adam tapıb, bülbülü nə üçün ah-fəğan elədiyini öyrənmək istəyirdi. Quş dili bilən adam gəlib deyir, Tacir ağa, bülbül ah-fəğan eləyib oxuyur ki, mənim əziz vətənim, yurdum, yuvam, kaş azad olaydım, yuvamda yaşayaydım. Mən aşiqəm, diləngəz, bağda gülə, diləngəz, gürbətdə xan olunca, vətənində diləngəz. Tacir görür ki, bülbül ah-fəğan eləməkdən gündən günə üzülür. Odur ki, onu açıb buraxır. Quş dili bilən adamla birlikdə hərəsi bir ata minib, bülbülü izləyirlər. Bülbül dağlar aşıb, dərələr keçir, çaylarda çimib bulaqlardan su içir, az gedir, çox gedir, dərə təpə düz gedir, gəlir meşədəki ağac ovuğundakı yuvaya girib deyir. Ay vətən, sən nə gözəlsən. O gündən bülbül şən havalar oxuyur, azad gün keçirməyə başlayır. Tacir deyir, çox qəribədir. Mən onu qızıl qəfəsdə, gülün çiçəyin içində bəsləyirdim. Oranı bəyənmirdi. İndi bir ağacın ovuğunu ondan üstün tutur. Quş dili bilən adam deyir, Tacir ağa, sən buna təəccüblənmə. Hər kəsin vətəni, evi, eşiyi özünə xoşdur. Bülbül burada azaddır. Azadlıq hər şeydən üstündür.